Tanınmış mühendis Seyyad Əlizadə vəfat edib. Bu barədə reporta onun qohumu Razim Qarayev məlumat verib. Qeyd edək ki, Əlizadə bir müddət əvvəl koronavirusa yoluxub. Müalicəsini davam etdirmək üçün Mərkəzi Gömrük Hospitalına köçürülüb və ECMO cihazına qoşulub. Seyyad Əlizadə 1958-ci ildə Füzuli rayonunun Babı kəndində anadan olub. 19 yaşında Azərbaycan Dövlət Televiziyasında Xoş Gördüyü tələbə verilişində çıxış edib. Tələbəli illərində İslam Rzayevin Araz ansamblında çalışıb. 1988-ci ildə Azərbaycan İncəsənət İnstitutunun nəzdindəki Bakı Xalq İncəsənət Universitetinə daxil olub və 1990-cı ildə vokal ixtisası üzrə 2 illik kursu bitirib. Əlizadə 1987-ci ildə ilk Təbrizim albomunu buraxıb. 1990-cı il hadisələrindən təsirlənən Müğənni Azərbaycanım adlı ikinci albomunu buraxıb. Son dövrdə Bəyaz Gecələr Yaradıcılıq Mərkəzinə və Bəyaz Gecələr EMC-yə rəhbərlik edirdi.